Yanvarın 30-undan etibarən Türkiyə Respublikasının Milli Təhsil Naziri Yusuf Tekin Azərbaycanda səfərdədir. Səfər çərçivəsində Türkiyənin Milli Təhsil Naziri Yusuf Tekin və Azərbaycanın Elm və Təhsil Naziri Emin Əmrullayev arasında görüş keçirilib. Görüş zamanı Azərbaycan ilə Türkiyə arasında təhsil sahəsində əlaqələrin son illərdə uğurla və dinamik inkişafı vurğulanıb. Eyni zamanda iki ölkə arasında mövcud əlaqələrin daha da möhkəmləndirilməsi üçün təhsilin ən vacib sahələrdən biri olduğu qeyd edilib. Elm və Təhsil Naziri Emin Əmrullayev qardaş ölkələr arasında təhsil sahəsi üzrə əməkdaşlığın genişləndirilməsi istiqamətində imkanların artıqla olacağını diqqətə çatdırıb. Türkiyənin Milli Təhsil Naziri Yusuf Tekin öz növbəsində ölkəmizdə olmaqdan məmnunluğunu ifadə edib. Görüş zamanı iki ölkə arasında təhsil sahəsində əməkdaşlığın icari vəziyyəti və gələcək perspektivləri barədə fikir mübadiləsi aparılıb.